Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Açıq söz proqramının növbət buraxılışında xoş gördük sizləri. Açıq söz yarandığı andan ölkədəki və ölkəmizlə bağlı olan ən mühüm gündəm mövzuları bizim izləyicilərin diqqətinə çatdırır. Bugün də öz ənənəsinə sadiq qalaraq, xüsusilə son günlər Roma Papasının Azərbaycan Respublikasına səfəri, yəni ölkəmizə səfəri, bütövlükdə regiona səfəri və verdiyi mesajlar, eyni zamanda Cənubi Qafqazda ötən həftə baş verən ən mühüm hadisələrlə bağlı bugünkü proqramımızı bu məsələlərə həsr etmişik və verilişimizin qonağı tanınmış politoloq, Atlas Araşdırmalar Mərkəzinin direktoru Elxan Şahin oldu. Elxan bəy, xoş gəldiniz. Salam, Müfət bəy. Təşəkkür edirəm. Elxan bəy, sual aydındır. Roma Papası Azərbaycana gəldi. Səhv etmirəmsə, bu ana qədər Azərbaycana ən yüksək səviyyədə deməli, Xristiyan dünyasının din xadimi ilk dəfə idi gəlirdi. İlk dəfə deyil, 2002-ci ildə Pavel gəlmişdi. Bəli, Yohan Pavel gəlmişdi. Yohan Pavel gəlmişdi. Sualınıza gəldikdə isə, əslində Papanın Cənubi Qafqaza səfərinə baxmaq lazımdır. Çünki iyunun 24-də ilk olaraq Ermənistana səfər etdi. Və Ermənistana səfəri zamanı həm, belə deyək də, Türkiyə həm də Azərbaycan ictimaiyyətinin narazılığına səbəb olan bir sıra açıqlama və addımlar atdı. Açıqlamalar verdi və addımlar atdı. İlk olaraq dırnağası soyqırım abidəsini ziyarət etdi və dedi ki, yenə də soyqırım olub. Üstə gəldə bu fikirlər və ifadələr Türkiyə cəmiyyətində və Türkiyə siyasi elitasında narazılıq doğurdu. Üstə gəldə belə bir ifadə işlətdi ki, bəs mən Azərbaycana gedəndə Ermənistanda gördüklərimi onlara danışacağım və deyəcəm ki, kobud desə torpaq uğrunda savaşılmasın, savaş verilməsin. Bu, yəni, biz öz torpaqlarımızdan vaz keçək. Bəli, yəni hadisə baş verib kobud desə torpaqlar da işğal olunur. Biz bundan barışmalıyıq sanki. Üstündən bir müddət keçdi və deyildi ki, sentyabr ayının sonlarına yaxın Gürcüstan və Azərbaycana səfər edəcək və belə bir məlumat da yayıldı ki, Azərbaycana səfər zamanı biz qardaşıq şuarından istifadə edəcək. Mən elə o zaman da bu şuarı tənqid etdim. Niyə? Çünki bu da işğalla barışmamız anlamına gəlir. Papa bizə belə bir mesaj göndərir. Yəni, yenə də işğal var, amma yenə də ermənilərlə qardaş olun. Gürcüstana səfər etdi və ardından da Azərbaycana gəldi. Birinci onu deyim ki, ermənilərə verdiyi vədi yerinə yetirmədi. Yəni, deyirdik, gedəcəm Azərbaycanına, Ermənistanda gördüklərimi danışacağım və biz qardaşıq açıqlamasını da şuarında səsləndirmədi. Əslində, ikili yanaşma var bu səfərlə bağlı. Birinci yanaşma odur ki, bəli, səfərin əhəmiyyəti var idi. Proqramdan əvvəl biz də sizinlə fikir mübadiləsi apardıq. Bütün televiziya kanalları, dünya kanalları göstərdi. Bu, Azərbaycan üçün önəmli bir məsələdir. Yəni, bu məsələdə bir mənalı fikirlər üst üstə düşür ki, Azərbaycanın tanıtdırması baxımından. Bəli, tanıtdırma önəmli, çünki bizdə uzağı bir 500-600 və yaxud da 700 xristiyan, katolik var Azərbaycanında. Tutaq ki, Ermənistanda bunun sayı 14.000-dir, Gürcüstanda biraz daha çoxdur. Amma 700 katolikin olmasına rəğmən gəldi Azərbaycana və önəmli mesajlar verdi. Bu, Azərbaycan dövlətinin və hakimiyyətinin yürütdüyü tolerantlıq, dini və irqi dözümlülük siyasətinə də uyğun idi. Yəni, bu bir dəstək anlamı ifadə edir. Bu baxımdan bəli, çox önəmli idi bu səfər ki, bütün dünya gördü ki, Azərbaycan dünyəvi sivil ölkədir. Hətta onu da misal çəkildi ki, Azərbaycan yeganə müsülman ölkəsidir. Tutaq ki, Vatikanda Heydər Əliyev fondu müəyyən təmir işləyirdi. Amma heç bir müsülman ölkəsinin belə bir nümunəsi yoxdur. Və yaxud digər nümunə ki, məsələn, mən xatırlamıram ki, Roma papası, hansısa digər əhalisinin əksərsə müsülman ölkəsi olan hansısa digər ölkələr bu cür səfərlər edir. Bu, Azərbaycanın dünyəvi ölkə olduğunun əsas təsdiqidir. Amma ikinci istiqamət də var, Qarabağ məsələsi. Heydər Əliyev mərkəzində dövlət başçısı İlham Əliyev də çıxış etdi, ardınca Vatikan rəhbəri çıxış etdi. Dövlət başçısı çıxışında həm Roma papası, həm də gələn qonaqların diqqətini Azərbaycan torpaqlarının işğal faktına yönəltdi. Çox təəssüf ki, Roma papası cavab nitqində nə Azərbaycanın ərazi bütövlüyünə, nə də Dağlıq Qarabağ ifadələri işləmədi. Şablon ifadələr işlədi. Sülh olmalıdır, əmin-amanlıq olmalıdır. Azərbaycan tək konfensiyalı deyil falan. Hə, ya belə ümumi sözlər. Faktı, yəni işğal, yenə də digər qərb dövlətləri kimi işğalçı ilə işğala məruz qalan dövlətlə bərabər işarəsi qoydu. Ya, bu da bizdə haqlı narazılığımıza səbəb oldu. Amma yenə də deyirəm, bizim elə bir gözləntimiz də yox idi ki, Roma papası gələcək Azərbaycana, deyəcək Dağlıq Qarabağ münaqişəsi ədalətdə həll olunmalıdır, Azərbaycan ərazi bütövlüyü təmin. Əlbəttə bizim belə bir gözləntimiz yoxdur. Amma əgər bu şəxs, Roma papası Ermənistanda Qarabağla bağlı Ermənistan xeyrinə fikirlər söyləyibsə,
və dırnaqarası erməni soyqırımı olub ifadəsi işlədibsə, amma Azərbaycanda Qarabağla bağlı heç bir ifadə işlətməyibsə və şəhidlər xiyabanı ziyarətində də şəhidlərimiz haqqında heç olmazsa bir cümlə də işlətməyibsə, bu artıq balansın pozulması. Hər halda ikili standartın bariz nümunəsidir. Yəni, belə deyək, İlxan bəy, Papanın gəlişi ilə bağlı Azərbaycanın tanıtdırılması, yəni beynəlxalq miqyasda Azərbaycanın bir daha bütün ölkələrin demək olar ki, mən dünyanın aparıcı televiziya kanallarını da izlədik. Orada Azərbaycan haqqında məlumatlar getdi. Amma konkret olaraq bizim ən yaralı yerimiz olaraq olan Qarabağ sorunu ilə bağlı, Qarabağ məsələsi ilə bağlı Papanın tutduğu mövqeyi biz haqlı olaraq da, ictimaiyyət olaraq da və ictimai siyasi simalar olaraq da tənqid edirik və bunda haqlıyıq. Yəni buna ikili baxanlar. Həm də haqlıyıq ona görə ki, Vatikandakı muzeyləri Ermənistan təmir eləmir, Azərbaycan təmir eləmir. Yox, Azərbaycan təbii ki, təkcə Vatikandakı muzeyləri təmir eləmir. Xristiyan dünyasının digər ölkələri. Mən şəxsən Versal sarayına da getdim, orada da biz təmir edirik. Bu təbii ki, artıq... Orada biraz fərq var. Yəni bir var Fransada hansısa muzeyi təmir edəsən, bir də var Vatikanda, çünki Vatikan elə bir yerdir ki, Roma papasının digər xristiyan və katolik qərb dövlətlərinə təsir imkanları var. Niyə bunu eləyir Azərbaycan hökuməti? Buna Vallahi burada iki məqsəd var. Mən düşünürəm ki, birinci məqsəd yenə də sivil müsəlman dünya müsəlman ölkəsi olaraq Azərbaycan dini tolerantlığa üstünlük verdiyini və bir yaxşı nümunə ki, bir müsəlman ölkəsi, xristiyan ölkəsi, xristiyan dünyası muzeyini təmin etdir. Bunu anladım. Bəli. Amma burada bir siyasi məqsəd də mən görürəm Azərbaycan hakimiyyətinin. Yəqin o da düşünülür ki, bəlkə bu yolla Roma papası, Vatikan rəhbərliyi Azərbaycan həssas mövzusuna diqqət ayıra. Qarabağ, Azərbaycan ərazi bütövlüyü. Çox təəssüf birinci istiqamətdə nəticə olduğu halda ki, bəli, bu muzeylərin təmiri Azərbaycanın tolerantlıq imicini artırır. Dünya biliyini artırır. Amma ikinci istiqamətdə elə bir nəticəmiz yoxdur. Təbii, yəni əgər bu qədər edilənlər, əslində siz doğru qeyd etdiniz, Vatikanın mövqeyi ilə digər Avropanın aparıcı ölkələrində edilən işlər, yəni Azərbaycan hakimiyyətinin, belə deyək, lobbiçilik siyasəti əsasında qurulursa, ya və yaxud da tolerantlıq imicinin formalaşmasını Azərbaycan haqqında həyata keçirilirsə, əgər bunun sonucu yoxdursa, təbii ki, Azərbaycan hakimiyyətinin də xaricdəki fəaliyyətləri ilə bağlı olaraq öz çalışmalarına yenidən baxmasında fayda görürəm. Mən razıyam. Birinci istiqamətdə yenə təşəkkürəm. Nəticə var. Çünki həm Vatikanda, həm siz də qeyd etdiniz, Versal, həm Fransada, həm də Balqarsanda və digər ölkələrdə bu muzeylərin təmirinə ayrılan pullar, humanitar məqsədli, maliyyə yardımları bizim o tolerantlıq siyasətimizə dəstək anlamı ifadə edir. Özellikle tolerantlığa dəstək o demək deyil ki, Azərbaycan hakimiyyətinə dəstək. Bu, tövlükə Azərbaycana dəstək ifadə edir ki, Azərbaycanın bir müsbət mənada görüntüsü yəni. Amma ikinci istiqamətdə bəli nəticə yoxdur, Qarabağ istiqamətdə. Əslində bizim lobbiçiliyimizin, fəaliyyətimizin əsas məqsədi nədir? Bizim əsas problemimiz Qarabağ problemi. Əlbəttə. Bizim bütün fəaliyyətimiz ona yönəlib ki, dünya dövlətləri bu faktı tanısınlar, Ermənistana təzyiq etsinlər, Azərbaycan ərazi bütövlüyü məsələsini bizə dəstək versinlər. Amma bütün bunlar yoxdur. BMT-nin qətnamələri də kağız üzərində qalıb və indi də aprel döyüşlərindən sonra biz gözlənti var idi ki, cəmiyyətin bir hissəsində nəhayət ki, bəlkə böyük dövlətlər Ermənistan hakimiyyətinə təsir edə ki, münaqişənin əli sürətləndi, amma onu da biz görmədik. Demək ki, mən də sizinlə razıyam ki, lobbiçilik fəaliyyətinə bir qədər diqqət yetirmək lazım olacaq. Əgər birinci istiqamətdə nəticə varsa, çalışmalıyıq ki, əsas istiqamətdə də nəticə əldə edə bilək. Aydın, yəni bu Papanın Azərbaycana gəlişini yekunlaşdırsaq, belə deyə bilərik ki, üst-üstə, əgər buna ikili mövqeydə varsa, üst-üstə Papanın gəlişi müsbət aldı. Yəni, bəli, bəli. Azərbaycan üçün müsbət aldı. Yəni, məsələn, bir müqayisə üçün bir fakt deyim. Türkiyədə dünya bir ölkədir. Mən xatırlamıram ki, Roma papaları Türkiyəyə səfər edir. Amma artıq Azərbaycan 20 neçə ildir biz müstəqilik. İkinci artıq Roma papasının Azərbaycanın ikinci səfər, müsəlman ölkəsinin ikinci səfəridir. Bu da artıq uğurlu nəticə saymaq olar. Hər halda biz bilirdik ki, Ermənistanda verdiyi mesajlar Azərbaycanda onun deməli antitezlərini verməyəcək. Amma üst-üstə Azərbaycana gəlişi bu müsbət aldı. Hələ bəxtimizi gətirib ki, Ermənistanın dediklərini burada təkrar eləmir. Yəni biz hər zaman pisi ən pisdən üstün tutmağa çalışırıq. Biz hər halda Papanın gəlişi Gürcüstanda olması, Ermənistana ondan əvvəl bir neçə ay əvvəl getməsi və Azərbaycana gəlməsi, bütün bunlar Cənubi Qafqazdakı deməli
son olaylar çərçivəsində dəyərləndiririk. Ümumiyyətlə, Cənubi Qafqazda durum necədir? Ermənistanda elə bir ki, yeni hökumət formalaşır. Bununla bağlı istəyərdim ki, sizin fikriniz. Cənubi Qafqazda yəqin ki, söhbət əsas Azərbaycan Ermənistan arasındakı münaqişədən söhbət gedir. Çünki Gürcüstan öz yolu ilə gedir və bu ayda onlarda parlament seçkiləri nəzərdə tutub. Çox ayın 8-də bəli, çox kəskin bir mübarizə şəraitində keçəcək. Çünki bir tərəfdə Saakaşvilin partiyası, bir tərəfdə İvanişvilin partiyası hərəkatı və gələn rəis sorğularına görə ikisi bərabər səviyyədə gedir, 50-50-yə gedirlər və çox maraqlı bir parlament seçkisi olacaq. Hətta seçkidə ki, Mixail Saakaşvili keçmiş prezidentin partiyası qələbə çalarsa, onun yenidən Gürcüstana qayıtması şansı artacaq. Özü də bu haqda açıqlamalar. Saakaşvili də zaten gəlmişdi keçən ay. Hətta bizim soydaşlarımızla da görüşdü. Yox, Gürcüstana gəlməzdi Saakaşvili. Çünki Gürcüstana ona prokurorluq onun haqqında cinayət işi açıldı. Mən özüm də təəccüb elədim. Amma keçən ay mətbuatda Saakaşvili Borçalıda görüşləri. Yox. Mən də təəccüb elədim. Yox, çünki Gürcüstana gələn kimi o həbs olunma ehtimalı güclüdür. Bəlkə ola bilsin harca başqa bir ölkədə görüş keçib. Çünki özü Odessa qubernator ola-ola tez-tez onun yanına nümayəndələr gedir Gürcüstana və o çox sayılı görüşdür. Onun Gürcüstana gəlişi ilə bağlı olan yasağı bilirəm. Amma onun bizim soydaşlarımızla görüşü, Borçalda görüşü, mən də təəccüb elədim, Azər Süleymanovla bərabər görüşləri keçirdi. Çünki o Gürcüstana ayağı basan kimi onun həbs olunması ehtimalı çox böyükdür. Bunu Gürcüstan hazır ki, Daxili İşlər Nazirliyi dönə-dönə vurğuluyor ki, yəni Saakaşvili Gürcüstana ayağı basan kimi həbs olunacaq. Hər halda oktyabrın 8-dəki seçkilərin gərgin keçəcəyi göz önündədir. Nəticəsində çox şey asılıdır. O ki, qaldı Ermənistan-Azərbaycan arasında münasibətlər. Ermənistanda da çox maraqlı proseslər cərəyan edir. Dünən də elə Ermənistan prezidenti müdafiə nazirini dəyişdi. Ora bir mülki vətəndaş təyin etdi. Öz prezident administrasiyasının rəhbəridir. 75 doğumludur. Qərbdə oxuyub. Mənə də maraqlı gəldi. Çünki müharibə şəraitində olan bir dövlətə mülki şəxsi və Amerikada oxumuş bir gənci müdafiə naziri təyin edir. Demək ki, görünür Sarkisyan artıq qərb modelinə keçmək istəyir ki, müdafiə naziri mülki bir şəxs olsun. Amma Ermənistan qərb dövləti deyil. Yəni, orada oturuşmuş bir sistem var. Ermənistan müharibə vəziyyətində bir olan ölkə. Görünür Sarkisyan həm də onu düşünür ki, artıq ordu ilə bağlı əsas ağırlıq keçəcək baş qərargah rəisinin. Baş qərargah rəisinin də bir baş kəsəni təyin edib, yəni Xocalı soyqırımında iştirak etmiş bir şəxsdir, onu təyin edib. Burada bir məsələ də var ki, indi tək müdafiə sistemi ilə bağlı deyil, ümumiyyətlə iqtisadiyyatda da ciddi problemləri var. İndi yeni müdafiə naziri əslində bir menecment kimi şey yanaşmalıdır. Yəni, çünki aprel döyüşləri göstərdi ki, Ermənistan ordusunun vəziyyəti çox ağırdır, ordu komplekləşməyib, ərzaq və geyim problemləri var, korrupsiya var, bütün generalların İrəvanda az qala villaları var. Yəni, bu cür problem. Yəqin ki, bu yeni baş nazir menecmentlə məşğul olacaq, ordudakı bu təhsizat işlərinə baxacaq. Əsas yük isə baş qərargah rəisinin üstünə cilovlanacaq. Və bir müddət öncə də baş naziri də dəyişdi. Karan Karapetyanı gətirdi Moskvadan. O da düşünür ki, islahatları sürətləndirəcək. Amma ilk gündən dedi ki, mənə çox ümid bəsləməyin. Haqlıdır. Çünki nə insani resursları var, nə də maliyyə resursları var. Və bu günlərdə çox maraqlı bir hadisə də baş verdi. Karan Karapetyan Moskvadan məşhur o iqtisadçı var. SSRİ dövründə də keçmiş ilk və son prezident Mixail Qorbaçovun iqtisadi müşaviri var, Aqambekyan. Hansı ki, elə o ilk dəfə söyləmişdi ki, 87-ci ildə Fransada olacaq ki, Qarabağ Ermənistana məxsus olmalıdır. O onu çağırıblar Erevana ki, məsləhətlər versin. O da gəldi, nə dedi? Gəldi açıq surətdə dedi ki, dedim mən o vaxt 2008-ci ildə Seyir Sarkisyana dedim ki, hansı islahatlar aparmaq lazım. Aparmadı, indi bu adam heç bir islahat aparamayacaq. Yəni, özü də hətta Ermənistan hakimiyyəti çağırdı, qonağın sözlərinə pis vəziyyətə düşdü. Yəni, çox ağır bir durumdadılar. Amma ağır durumda olmalarına baxmayaraq, görürük ki, Qarabağ məsələsində də heç bir geri addım atmırlar. Ata da bilməzlər əslində, çünki bu Seyir Sarkisyan sonunu da gətirər. Ona görə biz məcbur etməliyik onları bu addım atmaq. Biz ordumuzu gücləndirməliyik və görünür, danışıqlarda bir irəliləyiş yoxdursa və həmsədirlər heç bir addım atmırlarsa danışıqları sürətləndirmək. Mən düşünürəm ki, yaxın aylarda aprel döyüşlərinin təkrarlanması ehtimalı arta bilər. Yəni, bundan ötürü hansı, belə deyək, sinyallar var? Təzyiq artırmaq lazımdır. Düzdür, yəni, bunun da riskləri var. Çünki aprel döyüşləri də göstərdi ki, biz uzun müddətli döyüş açıq demək lazımdır, aparamamədik. Doğru. 4 günlük döyüşdən sonra biz üzərimizdə böyük təzyiq hiss etdik. Əsasən, bu təzyiq Rusiyadan gəldi. Rusiyadan edilən telefon zəngləri imkan vermədi ki, bizim orada daha çox irəliləsin. Ən azı səhərsən su anbarına, heç olmaz azad edək və ya Ağdaranın səhərsinə girək. Yəni, böyük dövlətlərin təzyiq imkanları var, bu risklər var. Amma biz bu riskləri hər zaman göz önünə alsaq, gərək onda biz heç bir addım atmaq. Mən düşünürəm ki, bu riskləri göz önünə alaraq
Ermənistan üzərində təzyiqi artırmaq lazımdır. Düzdür, mən dünən bir maraqlı müqayisə də gördüm. Azərbaycanın da indi büdcəsi təsdiq olunmalıdır 2017-ci il üçün, Ermənistanın da. Ermənistan hərbi xərclərini 3 milyon dollar cəmi artırıb. Keçən bu ilə müqayisədə. Amma bizdə azalma var, azalmaya rəğmən bizim hərbi xərclərimiz Ermənistandakından yenə də 2 dəfə çoxdur. Düzdür, vaxt var idi 5-6 il bundan öncə nənə öyünürdük, deyirdi ki, Azərbaycanın hərbi büdcəsinin Ermənistan büdcəsinin tamamından çox idi. İndi elə deyil, çox təəssüf ki, amma yenə də rəsmilərimizin də sözlərindən belə anlaşılır ki, lazım olan alı, gərəkli alınadı, yenə də hərbi texnika alınacaq ordu üçün. Allah şükür özümüz də istehsal edir. Yəni bu təzyiqi Ermənistan üzərində artırmaq məcburiyyətindir. Çünki mən başqa alternativ görmürəm. İlxan bəy, özünüz də qeyd etdiniz ki, bizim hərbi büdcə kifayət qədər ciddi bir rəqəm, yəni 27% civarı. İndi bu, indi gələn il üçün təxminən 994 milyon, ya 1 milyard dollara yaxın. 1 milyard dollara yaxın, amma doğrudur. Ya Ermənistanın büdcəsindən çoxdur, amma Ermənistan 436 milyon səhv etmirəm. Doğru, doğru. Yəni 2 dəfə indi biz 2 dəfə fərq edir. Amma burada söhbət bundan gedir ki, biz bilirik ki, Ermənistan kimin silahı ilə vuruşur. Biz bilirik ki, Ermənistanın arxasında hansı ölkə var. Bugün siz qeyd etdiniz ki, yenidən hərbi əməliyyatların deməli cəbhə bölgəsində aktivləşməsi ehtimalı var. Bu ehtimalı siz nəyin əsasında dediniz? Yəni hərbi büdcə də azalıb. Gəlin aprel döyüşləri. Aprel döyüşləri niyə başladı? Çünki o zaman da aylardır danışıqlarda irəliləyiş yox idi, nəticə yox idi. Atəşkəs daima pozulurdu. Eyni şərait indi də var. Danışıqlarda nəticə yoxdur. Atəşkəs daima pozulur. Ermənistan yenə də təxribatla məşğuldur. Yenə də işğal altındakı torpaqlarda, özəlliklə də Ağdamda hərbi təlimlər keçir. 2 il öncə məhz bu hərbi təlimlər nəticəsində bizi təxribat etdilər və biz onların təyyarəsini üz istəmə, helikopterini Ağdam səmasına vurmağa məcbur. Eyni hadisələr yenə də cərəyan edir. Danışıqlarda nəticə yox, atəşkəs daima pozur, üstə gəldə işğal altındakı torpaqlarda bunlar hərbi təlimlərə davam edir. Deməli, yenə də müharibə deməyək, hərbi toqquşma riski yenə də artır. Yəni, düşünürəm ki, İndi qış aylarında düzdür, hərbçilər daha yaxşı bilər, döyüşmək biraz daha ağır olur, amma mümkündür ki, yenidən belə toqquşma ehtimalı artsın və atəşkəs daha intensiv şəkildə pozulur. Hər iki tərəf silahlanırlar. Çünki siz Rusiyanı qeyd etdiniz, Rusiya faktiki peşkəş silahlar verir Ermənistana. Güya 200 milyon dollar kredit verib ki, Ermənistan özünə silah alsın, amma İskəndər raketləri bahadır, ona həmin o 200 milyon dollarını almaq olmaz. Ona elə belə peşkəş veriblər. Həmin o silahlar da, əgər Ermənistandadırsa, deməli Dağlıq Qarabağda da yerləşdirilə bilər. Biz də artıq məcburuq ki, onun qarşısını almaq üçün İsraildən və ya hansısa bir başqa ölkələrdən havadan müdafiə qüvvələri alaq. Eyni tipli raketlər alaq. Çünki Rusiya bizə o raketləri satmayacaq. Rusiya balansı pozdu əslində. Güya deyirdilər ki, Ermənistan da bizim üçün əzizdir, Azərbaycan da, amma onlara bizə silah pulla satırlar, onlara peşkəş verirlər, bizə İskəndəri satmırlar, onlara yeni hədiyyə kimi verir. Bu o deməkdir ki, Rusiya maraqlı deyil ki, Azərbaycan Ermənistan üzərində hərbi üstünlüyü olsun və Qarabağ məsələsi həll olunsun. Bu məncə artıq hamıya aydın oldu. İlxan bəy, son sualla müraciət edirəm. Sizcə Cənubi Qafqazda yenidən masa arxasında oturmaq üçün şərait olacaq mı? Yox, yetişməyib belə şərait. Bəli, Azərbaycanla Gürcüstan arasında faktiki münasibətlər strateji müttəfiq səviyyədir. Halqanı pozan bir dənə Ermənistandır. Qarabağ münaqişəsində sülh prosesi başlayan kimi nəinki Cənubi Qafqaz ümumi bir ev qurmaq olacaq. Hətta bu prosesə qonşu dövlətlər də qoşulacaq. Bu Türkiyənin təklifləri də var. Yəni, əgər Qarabağ münaqişəsi ədalətli əlini taparsa, Qarabağ ətrafında heç olmasa rayonlar boşaldılarsa, nəinki Azərbaycan Ermənistanla kommunikasiya xəttini açmaq məcburiyyətində qalacaq. Türkiyə də açacaq. Burada ATƏT-ə bənzər bir struktur yaratmaq olar. Üç Cənubi Qafqaz ölkəsi, üstə gəl Rusiya və Türkiyə. İndi İran adı da tez-tez alınır. Ya belə bir struktur yaratmaq, əməkdaşlığa başlamalı. Bu həm Rusiyanın da xeyrinədir, həm də Ermənistanın da xeyrinədir. Çünki Azərbaycan, Türkiyə müəyyən mesajlar göndərirlər Moskva. Siz bu məsələni həll edin, Ermənistan hakimiyyətinə təsir edin. Azərbaycan da Türkiyənin, Rusiyanın yaratdığı Avrasiya iqtisadi birinə qoşulması ehtimalı artacaq. Çox təəssüf ki, yəni Rusiyada hələ ki bu qərarı vermək istəmirlər, Ermənistan hakimiyyətə təsir etmək istəmirlər. Bu da Rusiyanın ənənəvi siyasətidir. Yəni təbii ki, yəni Cənubi Qafqazda əgər barış istəyiriksə, Rusiyanın Cənubi Qafqaz olan nəzarəti aradan getməlidir. Bundan ötürü Türkiyənin mən belə başa düşdüm ki, əgər Cənubi Qafqaza üç Cənubi Qafqaz ölkəsi və Türkiyədən söhbət gedirsə və gələcək perspektivdə Rusiyanın da
bu əməkdaşlığa qoşulmasından söhbət gedirsə, ilk öncə Türkiyə-Ermənistan sərhədlərinin açılması yenə gündəmə gələ bilər. Biz vəziyyət necədir? Əslində, indi bəzilər bizdə də Azərbaycanda qeyd edirlər ki, güya Türkiyə-Rusiya münasibətləri yenidən normallaşıb, yenidən tərəfdaşlıq səviyyəsinə çatıb, bunun Qarabağ münaqişəsinə hələ müsbət təsir ola bilər. Mən elə düşünmürəm. Bəli, bunun bölgə müsbət atmosferin yaradılması baxımından bəli, müəyyən müsbət təsiri var. Amma Dağlıq Qarabağ münaqişəsinin həllinə təsir edəcəyini düşünürüm. Niyə? Çünki təyyarə vurulmamışdan öncə, Türkiyənin Rusiya təyyarəsini vurmamışdan öncə, Rusiya ilə Türkiyə arasında 10 il idi, tərəfdaşlıq münasibətləri var. Erdoğan Putinə dostum, dostum deyirdi. Amma bu ki, Qarabağ münaqişəsinin həllinə təsir etmirdi. Ona görə yenidən münasibətlərin normallaşmasının Qarabağ münaqişəsinin həllinə təsir edəcəyini düşünürüm. Halbuki həm Bakıdan, həm də Ankaradan Moskvaya çox ciddi mesajlar verilir ki, biz sizin əsas strateji tərəfdaşınız ola bilər, hətta müttəfiqiz ola bilər. Yetər ki, siz Ermənistan hakimiyyətinə təsir edib, işğal faktına son qoyun. Aydın. Çox sağ olun, İlxan bəy. Mən təşəkkür edirik. Əziz izləyicilərimiz, bir daha nəzərinizi çatdırmaq istəyirəm ki, açıq söz verilişinin bugünkü qonağı politoloq İlxan Şahinoğlu idi. Sağ olun, sağlıqla qalın.